السلام عليكم ورحمة الله وبركاته. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على أشرف الأنبياء والمرسلين، عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. وبز تمام إلينا ابن كيم رحمه الله درب دوا كتابا وشيخ رحمه الله Həmin fəsildədir, o fəsil ki, Allah Taala'nı haqqı ilə dəyərləndirməmək və Allah Taala'ya qarşı pis zəndə olmaq. Və Şeyx Rahimallah gətirdi ki, yəni o kəslər ki, qədər məsələsində azdılar, dedilər ki, insan məcburdur hər nə eləməyə, Allah Taala onu məcbur eləyir, insanın heç bir ixtiyarı yoxdur. Onlar Allah Taala'nı haqqı ilə dəyərləndirmədilər. Və o kəslər ki, dedilər ki, insan məcbur deyil. İnsan özü öz feillərini düzəldir, özü öz feillərini yaradır. Allah Taala'nın xəbəri olmur. İnsan əməl eləyəndən sonra Allah bilir ki, bu insan belələdir. Və bunlar da qədərlərdir, məcburuq deyənlər də cəbərlərdir. Və Şeyx Rahimallah gətirdi ki, onlar haqqı ilə Allah'ı dəyərləndirmədilər. Yəni o mənada ki, insan pis bir iş eləyir, istəyir ki, Allah Taala'nı münəzzəh eləsin. Desin ki, Allah Taala pis şeylər yaratmır. Allah Taala pis şeylər yaratmır və deyir ki, o zaman yeni bir qayda çıxardır özündən və deyir ki, Allah Taala'nın xəbəri yoxdur. Mən eləyirəm, sonra bilir. Bunlar qədərlərdir. Cəbərlər isə onların əksi olan firqə isə onlar deyirlər ki, yox, insan yazıq neynəsin ki, Allah Taala ona yazıb bunu, bu da onu eləməlidir. Məcburdur insan. Bunlar da cəbərlərdir. Ona görə bunlar demək istəyirlər ki, Allah Taala insanı pis əmələ məcbur eləyir, sonra onun üzərində onları cəhənnəmə atır. Yəni, bunlar Allah Taala'ya zalim sifəti verirlər. Allah Taala Quran-ı Kerimdə, Peyğəmbər s.ə.v. sünnətində xəbər verir ki, Allah Taala qullarına zülm eləməz. Və Peyğəmbər s.ə.v. buyurur ki, mən öz nəfsimə zülmü, Allah Taala buyurur ki, mən öz nəfsimə zülmü haram etdim və onu sizin aranızda haram etdim. Bir-birinizə zülm eləməyin. Əgər Allah Taala razı deyilsə, məxluq bir-birinə zülm eləsin və necə özü xaliq zülm eləyə bilər. Ona görə alimlər deyir ki, əhl-i sünnə iki zəlalətin arasındadır. Əhl-i sünnə həmişə iki zəlalətin arasında olub. Əhl-i sünnə arasında olub rafizlərlə nasiblərin. Nasiblər əhl-i beyti söyənlər, rafizlər əhl-i beytdə həddaşanlardır. Əhl-i sünnə ortadadır. Əhl-i sünnə ortadadır xavariclərlə murciyələr. Xavariclər böyük günah sahiblərini təkfir edirlər, kafirdir. Murciyələr deyir ki, kim nədirsə, dindən çıxmaz. Nə eləsə dindən çıxmaz. Bir dənə desə ki, Allah inanıram. Hətta dedilər ki, bəzi azmış firqələri də dedilər ki, şeytan da iman eləyib. Çünki şeytan Allah Taala'nı tanıyırdı və and içmişdi Allah Taala'ya. Və başqa firqələr, hansı ki, onlar əhl-i sünnə onların ikisinin arasındadır. Ona görə alimlər deyir ki, əhl-i sünnə iki zəlalətin arasındadır. Ona görə sən görərsən ki, zəlalət əhli ya ifrata varıblar, ya təfritə. Əhl-i sünnə isə nə ifrata varıb, nə təfritə haqq sahibin haqqını verib. Hər məsələdə, istər qədərdə, istər Allah Taala'nın sifətlərində, zatında, istər Peyğəmbər s.ə.və qarşı olan imanda və istər başqa növlərdə. Ona görə Şeyx Rahimallah sonra buyurur ki, وَكَذَٰلِكَ مَا قَدَرَ اللّٰهِ حَقَّ قَدْرِهِ مَنْ لَمْ يَسُنْهُ annetenin ve la huşşin ve la mekanin yergabu an zikrihi bel cealehu fi kulli mekan. Hemçe Allah Teala'nın hakkıyla değerlendirmeyip o insan ki Allah Teala diyor ki her yerdedir. Hatta çirkin yerlerde de Allah var. Allah her yerdedir. Hatta çirkin yerlerde layık Allah Teala'nın layık, hiç beşerin layık olmadığı yerde değil Allah var. Hansı ki özü orada diyanmaz. Özü orada kalmaz. Özü orada oturmaz. Lakin soruşsan Allah harada deyir, Allah hər yerdədir. Və onun sözündən çıxır ki, Allah Teala həmçində oradadır. Hansı ki, o təmiz olmayan məxluq özü orada olmaq istəmir. Çünki ora o qədər çirklidir. Və lakin Allah Teala'nı ora layiq bilir. Ona görə Şeyx Rahimallah buyurur ki, onlar deyir ki, Allah Teala hər yerdədir. Onlar mə qadar Allah haqqı qadrihi. Allah haqqı ilə dəyərləndirmədilər. Və وَصَانَهُ عَنْ عَرْشِهِ اَنْ يَكُونَ مُسْتَوِيًا عَلَيْهِ Və onlar inkar elədilər ki, Allah Teala ərşin üzərindədir. Allah Teala ucadadır, ərşin üzərindədir.
Onu inkarla edər. Lakin Allah talanı ucalıqdan və ucaldıqca təmizləşir. Nə ucadadırsa pak olur. Ucalığı Allahdan dəf elədilər. Lakin aşağılığı və alçaqlığı və pis yerləri Allah talaya layiq bildilər. Yaxşı şeyi Allahdan, yaxşı şeyi Allaha nisbət etdilər. Yaxşı şeyi Allaha nisbət etmədilər və pis şeyi Allah talaya nisbət etdilər. Və Allah tala buyurur ki, Allah tala Quran-ı Kerimdə neçə dənə yerdə buyurur? Allah tala mələklərdən danışır. Allah tala Quran-ı Kerimdə mələklərdən danışır. Allah tala buyurur ki, yəxafuna rabbəhum min fəvqihim. Öz üstlərində olan Rəblərindən qorxurlar. Subhanallah. Öz üstlərində olan Rəblərindən qorxurlar. Və yəfəluna mətu umarun. Və onlara əmr olanı deyirlər. Bunlar deyir ki, Allah tala göydə deyil. Allah tala Quran-ı Kerimdə buyurur ki, İleyhi yəsədu kəlimut tayyib. Gözəl söz ona tərəf qalxır. Gözəl söz ona tərəf qalxır. İstiqamət var. Uzaq. Ulu. Bunlar deyil, Allah hər yerdədir. Allah tala buyurur ki, ona tərəf, yəni Allaha tərəf. İleyhi yəsədu kəlimut tayyib. وَالْعَمَلُ الصَّالِحِ يَرْفَعُ وَعَمَلُ الصَّالِحُ يَرْفَعُ وَصَالِحَ əməl ona tərəf yüksəlir. Lakin onlar nə deyirlər? Deyil Allah Taala hər yerdədir. Hətta heyvanlarda və vəhşilərdə, hətta çirkin yerlərdə, o yerlərdə ki, özləri durmaq istəmirlər. Özdə onlardan birinə desən ki, bir saat otur burada, bu iydən, dad, oturmayacaq. Lakin deyir ki, Allah hər yerdədir. Əhl-i sünnə deyir ki, Allah Taala elmi ilə oradadır. Eşidir və görür. Lakin Allah Taala zatı ilə uzadır. Allah zatı ilə ucadır. Allah Taala'dan uca heç nə yoxdur. Subhanahu ve Taala. Və həmçinin Şeyx Buruşu və Ta'rucul Mələikətu və Ruhu İleyh. Mələklər və ruh, yəni Cibril ona tərəf qalxır. Mələklər vəhyardan gəlmişdi. Yuxarıdan gəlmişdi. Allah təala buyurur ki, biz Qur'anı indirdik, enmək yuxarıdan aşağı olur. Bunlar hamısı, hətta Qur'an enməsi dəlildir ki, Allah ucadadır. Allah təala buyurur ki, "Ənzəlnahu tənzilə və nəzzəlnahu tənzilə" həmçinin. Biz onu aram-aram indirdik. Onlarda enmə necə olur yəni? Onlar enməyi necə başa düşürlər? Ona görə onların bəzi qismi dedilər ki, Allah təalanın endirdiyi kəlama iman edirik, emmək, ucalmaq, lakin necə də bilmirik. Daha doğrusu, nədir mənası emməyin bilmirik. Emmək, söz inandıq, lakin mənasını bilmirik. Dedilər, istəvə eləyib Allah Taala, ucalıb. Belə bir şey Quranda var, lakin istəvə nə deməkdir, onu bilmirik. Yəni, onlar demək istədilər ki, Allah Taala mənasız bir söz nazil eləyib. Allah Taala Quran kəndə buyurur ki, biz Quranda hər şeyi bəyan elədik, açıq-aşkar bəyan elədik. Allah təala buyurur ki, "Kəzəlikə nəzzəlnə iləykə zikrə litubeyyinə linnəs mə nuzzilə iləyhim." Biz sənə zikri nazil etdik ki, sən onlara nazil olan zikri onlara bəyan eləyəsən. Biz sənə zikri nazil etdik ki, sən onların üzərinə bəyan olanı onlara öyrədəsən. Ləalləhum yetəfəkkərun. Bəlkə onlar düşünələr. Allah təala bizi açıq-aşkar yol buraxır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizə iki şey buraxdım. Ondan yapışsanız azmarsınız. Quran və mənim sünnətim. O kəslər ki, deyirlər ki, onlar Quran-ı Kerimdə sözlər var ki, o sözləri bilmirik. Məsələn, istiva və ya nuzul, sünnədə gələn Allah təala özü haqqında xəbər verdiyi ad və sifətləri haqqında xəbər verdiyi adlar və sifətlər, onlar deyirlər ki, belə bir söz Quran-ı Kerimdə var, lakin adını bilmirik. Daha doğrusu, mənası nədir bilmirik. Sadəcə biz bilmirik o mənası nədir. Belə bir söz var. Deyirsən, bəs Allah təala uca mənasındadır burada. Rəhman, ərşə yüksəlib, ucalıq mənasında deyil, mənasını bilmirəm. Belə söz var Quran-ı Kerimdə. Belə firqədə var. Onlar müfavvidadır. Onlar mənanı Allaha həval edirlər. Bu xatadır. Əhl-i sünnə keyfiyyəti Allaha həval edir. Mənanı isbat edir lüğətcə. Əhl-i sünnə mənanı isbat edir, keyfiyyəti Allaha nisbət edir. Onlar keyfiyyət verirlər, birinci soram görürlər, keyfiyyət versələr artıq oxşuyur, bənzədir insana, məxluqa. O zaman deyirlər ki, mənasız bir sözdür. Və başlayırlar Allaha, buraxırlar nəyi? Keyfiyyəti yox.
Neyi bırakırlar Allah'a? Mənanı. Deyirlər, məna bilmir, Allah bilir. Yəni, söz mənası yoxdur. Yəni, bəşərdən heç kim o sözün mənasını bilmir. Və bu da zəlalətdir. Yəni, onda belə çıxış Allah təala Quran-ı Kərimdə elə sözlər indirib ki, xüsusən də özünə aid, özün qullarına tanıdıb, elə sözlərlə tanıdıb ki, başa sala bilməyib bunları. Bunlar bu qədər cahildirlər. Ona görə Şeyx Rahimallah buyurur ki, onlar Allah təala haqqı ilə dəyərləndirməyiblər. Fəsanəhu an istivaihi ala səridil məlik thumə cealəhu fi kulli məkanin yanaful insan bəl ghayruhu minəl hayvanən yakuna fihi. Və deyir, sonra Allah təalanı ərşdə olmasını, öz mülkünün üzərində olmasını, ərşin üzərində olmasını inkar edir və Allah təalaya elə bir məkan verir ki, deyir, Allah hər yerdədir, heç orada insan nədir, heç heyvan belə oturmaz o çirkin yerlərdə. Lakin onun sözünə gələndə o deyir ki, Allah hər yerdədir. Deyirsə, ayaq yolunda da, deyir, elə söz demə. Deyirsə, sən deyirsə, Allah hər yerdədir. Ayaq yolunda da, donuzda da, Əvzu billah, deyir, elə demə. Sən elə deyirsən axı, hər yerdədir. O yerdə, hər yerdən bir yerdir. Deyir, elə demə. Niyə elə deməyim? Və deyirsən, Allah hardadır? Sual versən, Allah hardadır? Deyir, elə sual vermə. Deyirsən, Peyğəmbər səsələm soruşub bu sualı. Peyğəmbər səsələm cariyədən soruşub ki, Allah hardadır? Cariyə deyib ki, Allah səmadadır. Deyib, bəs mən kiməm? Deyib, sən də Peyğəmbərsən, Muhammed səsələm. Sahibinə deyir ki, onu azad elə, o mömin qadındır. Və möminə qadındır. Allah hardadır sual vermək, Şeyx Albani Rahimallah deyir ki, nəbəvi sualdır. Yəni, nəbəvi sualdır. Peyğəmbərlər verir bu sualı. Peyğəmbər səsələm. Ona görə onlar niyə narahatdırlar deyəndə ki, Allah hardadır? Deyə elə demə. Nə deyə yaxşı? Çünki Allah təala özünü, Allah təala özü haqqında xəbər verib. Ucalmağa haqqında, gecənin üçdə birində dünya səmasına enməyə haqqında. Orada nə var ki? Peyğəmbər səsələm soruşub. Nə üçün soruşmuşdu onu? Qadının mömin olması üçün. Mömin olmağını bilmək üçün. Ona görə o insanlar ki, soruşsa Allah hardadır? Məkansızdır. Nə bilim, hər yerdədir. Bunlar hamısı fəlsəfədir. Allah təala özü haqqında xəbər verib. Və bizim üçün bu xəbər hər şeydən üstündür. Və sonra Şeyx Rəhiməllah buyurur ki, وَمَا قَدَرَ اللّٰهَ حَقَّ قَدْرِهِ مَنْ نَفَى حَقِيقَةَ مَحَبَّتِهِ وَرَحْمَتِهِ وَرَفَتِهِ وَرِضَاهِ وَغَضَبِهِ وَمَقْتِهِ. Həmçə Allah təala haqqı ilə dəyərləndirməyib. O insan ki, Allahın sevməyini, Allahın rəhmətini, Allahın yumşaqlığını, insana qarşı rauf olmasını, həmçinin razılığını, həmçinin qəzəbini Allahdan inkar eləyib. Yəni deyib, Allah qəzəblənmir, Allah rəhmətli deyil, Allah təala sevmir, Allah sevir. Allah sevir və sevilir. Allah təala buyurur ki, qul, ey Muhammed, de ki, in kuntum tuhibbun Allah, əgər Allahı sevirsinizsə, fəttəbi'uni mə təbulun yuhbibkumullah, Allah da sizi sevsin. Yuhbib, sevgi sözüdür, məhəbbə. Siz Allah Rasuluna tabi olun ki, Allah təala sizi sevsin. Əgər Allahın sevdiyinizi deyirsiniz. Deməli, burada nədir? Allah həm sevir, həm də sevilir. Və Allahın sevməyi nədir? Allahın sifətlərindən feili sifətidir. Allah təala istədiyini sevir və istədiyinə qəzəblənir. Və Allah təala bəzilər deyə bilər ki, bu iki şey necə olur? Birdən olur. Həm sevinir, həm qəzəblənir. Bu iki şey birdən səndə də olur. Sən məxluqsan hələ. Sən məsəl üçün birin gündə qəzəblənirsən, birin gündə sevinirsən. Nə var ki burada? Sadəcə bunlar nə eləmək istəyiblər? Bunlar sadəcə güya indi fəlsəfə ilə gəliblər, söz atırlar, söz bilirlər, nəysə məntiq bilirlər, halbuki cahildirlər. Əhl-i sünnətə görə birinci kitab sünnə, sonra sahabələr nə deyib? Sonra lüğət. Allah təala Quran-ı Kərimdə buyurur ki, "Və'bud rabbəkə həttə yətiyəkəl yəqin." Sənə yəqinlik gəlinə qədər Rəbbivə ibadət elə. Allah təala Peyğəmbərinə deyir. Nə deməkdir yəqinlik? Ölüm. İbn Abbas deyir ki, yəqinlik yəni ölüm. Əl-yəqin əl-məut. Yəni ölüm. Yəqinlik sözü ərəb dilində ola bilər müxtəlif mənalara gəlsin. Lakin burada mənası nədir?
Sen lügətlə ölçürsən? Yoxsa sahabə nə məna verdi ona? Sahabə nə məna verdi ona? Sahabə necə başa düşdü? Ona görə onlar bu məna məsələsini gətirib qoydular məcaz məsələsini. Dedilər ki, məcaz var Qur'an-ı Kerimdə. Yəni Qur'an-ı Kerimdə Allah təala bəzi şeylərə həqiqi danışmıyor, məcazidir. Əslən səhih olan bir şey budur ki, məcaz deyilən bir şey yoxdur. Burada ixtilaf var, şək yoxdur, lakin səhih olan budur. Ki məcaz yoxdur. Məcaz nə Qur'an-ı Kerimdə yoxdur. Nə sünnədə yoxdur, nə lüğətdə yoxdur. Səhih olan budur. Məcaz nədir? Yəni şeyin həqiqi mənası deyil. Bir şeyin həqiqi mənası deyil. Yəni məsələn, sən deyirsən ki, nənənin ətəyi, nənənin paltarının, donunun ətəyi. Hamı bilir nənənin donun ətəyi necə olur. Və deyirsən dağın ətəyi, hamı bilir dağın ətəyi nədir? Dağın ətəyi deyəndə heç kimin gözünə nənənin donunun aşağısı gəlmir. Deməli dağın ətəyi o sənin gözünün qabağına və fikir və təsəvvürbə gələn yer, elə dağın həqiqi mənasıdır ətəyi odur. Dağa nisbətdə ətəy odur. Dağın döşü insanın döşü. Dağın sinəsi insanın sinəsi. İnsanın sinəsi deyəndə insan gözünün qabağında insanın bədəni orqanı gəlir. Sinə. Döş. Dağın döşü. O elə dağın döşüdür. Dağın döşü odur. Məcazi məna deyil. O elə dağın həqiqi döşü odur. Ona görə onlar nə elədilər? Dedilər ki, məcaz və dedilər ki, birinci məna, ikinci məna, üçüncü məna. Dedilər məsələn, birinci məna budur, ikinci məna budur, üçüncü məna budur. Dedilər məsələn, bu sözün birinci mənası budur, ikinci mənası budur. Ərəb dilində heç bir alim nə istər qədimdə, nə istər indi, elə bir şey qoymuyublar ki, bu sözün birinci mənasıdır, ikinci mənasıdır. İndi sahabilərin dövründə belə şey olmayıb. Hər şey axışına görə başa düşülür. Hər şey siyaqına görə, axışına görə başa düşülür. Yəni cümlənin axışına görə başa düşülür. Və insanın zihninin həmin cümlədə getdiyi məna onun həqiqi mənasıdır. Məcazi mənası deyil. Məsələn, mən sənə deyirəm ki, mən dağın döşündə oturmuşdum. Sənin gözünün qabağına gələn odur ki, dağ idi və dağda bir yer salıb, dağın ətəyindən biraz yuxarı, döş tərəfində bir yerdə oturmuşdum. Sənin gözünün qabağına həmən gəlmir ki, insan sinəsi kimi idi ora. Sənin gözünə gələn elə o məna, dağın döşünün həqiqi mənasıdır. Məcazi məna deyil. Allah təala buyurur ki, mənim ipimdən möhkəm yapışın. Mənim ipimdən möhkəm yapışın. Və ya biri sənə deyir ki, bu kişinin ətəyindən möhkəm yapış. Sənin ağlına gəlmir ki, gedib onun qapısını döyəsən, tutasan onun ətəyindən. Yox. Sənin ağız zihninə gələn odur ki, yəni onun yanında olmaq, onun nəsihətlərinə qulaq asmaq və ondan istifadə eləmək, faydalanmaq. Bax, o kişinin ətəyindən yapış sözü həqiqi mənası budur. Məcazi məna deyil. Yəni, bunlar deyilər ki, həqiqi məna odur ki, yapışasan belə. O birinci mənadır deyilər. Onu kim çıxardı? Onu kim çıxardı ki, o birinci məna odur? Birinci məna o yoxdur, belə şey yoxdur. O məna ki, sənin zihnin ora gedir, o cümlədə, o onun elə o mənasıdır. Və biri sənə deyir ki, əlim sizin üstünüzdədir. O deməkdir ki, əli bütün gün sənin üstündədir. Sən başa düşürsən ki, çətinliyin olsa, ehtiyacın olsa sənə kömək eləyəcək. Və əlim sənin üstündədir, yəni kömək eləyəcəm sənə. Məcazi məna deyil bu. Bu o sözün o anlamda, o axışda anlanan birinci mənası da budur. Bir də deyəcəm ki, əlim minbərin üstündədir. Bu artıq bu mənadır ki, mənim əlim bunun üzərindədir. Bu cümlədə, bu məsələnin həqiqəti budur ki, mənim əlim buradadır. Amma mənim əlim sənin üzərindədir, qorxma. Bu o deməkdir ki, mən narahat olma, rahat ol. Və məndən arxayın ol, bir çətinlik olsa, mənə denən, bax o cümlədə, o axışda, o məqamda, o söz əlim sənin üzərindədir, elə həqiqi mənadır. Məcazi məna deyil. Ona görə Allah təala buyurur ki: "Vətəsimu bihablillahi cəmiən fəla təfərraqu və la təfərraqu." Allahın ipindən möhkəm yapışın, ayrılmayın. Allahın ipindən, yəni nə istəyirlər onlar? Onlar deyirlər birinci məna safdır, ip. İp gəlməlidir göydən yapışın. Deyirlər birinci məna budur. Allahın həbil ip, ip də ərəb dilində. Bildiyim, mən sənə desəm ki
İmsikil habl. İpi tut. Sen gelip ipi tutacaksan. Mesela vaşudhu, dart onu mesela desem sana Arapça. Yani sen başa düşersen gidin ipi tutup dartmak lazımdır. Ama sana desem ki Allah'ın ipinden möhkem yapış. Yani dininden. Allah'ın ipi de hakiki manada dindi. Yani o demek diyor ki göğden gitti kat semada arşın üzerine bir ip gelmedi yeri sallanmadı. Gel pulmağı boğuz. Onunla yapışmazsın. O da onun neydi? Hakiki manada. Ona göre Allah Teala buyuruyor ki يَجْعَلُونَ أَصَابِعَهُمْ فِي اَذَانِهِمْ Onlar parmaklarını kulaklarına salırlar. Ama parmaklarını tam salmıyorlar. Bu umbuldu. Burası parmağın başıdır. Parmak budur. Onlar kulaklarını ölümün korkusundan Allah diyor ki parmaklarını kulaklarına salırlar. Senin parmağın hamısı girmir mi kulağına? Onlar deyirler, bak mecazi mənadır. Mecazi mənada deyil, insanın kulağına parmağını salmağı elə bu da həqiqi mənası. Bu qədər girməkdir, elə parmağın girməkdir. Yəni insan başa düşür ki, hə, o deməkdir ki, parmağın soxdu düz sümüyə qədər, yəni yumruqların birləşdiyi o qatlanacaqlara qədər insan parmağı girdi başına. Bu nədir? Bunlar deyirlər, birinci məna budur. İkinci məna, üçüncü məna, dördüncü məna. Bunu kim qoyub birinci mənasında? Yaxşı İbn Abbas radiyallahu anh dedi ki, sənə Rəbbi, o ayə ki, sənə ölüm gəlinə qədər Rəbbi və ibadət elə. İbn Abbas dedi ki, yəqinlik, yəni ölüm. Kim deyib, İbn Abbas hardan dəlil gətirdi ki, yəqinliyin birinci mənası ölümdür. Hardan gətirdi? Yoxsa lüğət kitabları var idi onda. Yazmışdılar. Yox idi lüğət kitabları, heç də yox idi. Sırf ərəb var, ərəb dili var idi. Açıq ərəb dili. Ərəb dilinin qramatikası yazılıb ilk dəfə kimin dövründə? Əli ibn Əbi Talib radıyallahu anh dövründə. Bir tabeyin sözü düz başa düşmür. Atası ona bir söz deyir ərəbcə. O onu başa düşmür. Və yəni deyir ki, dirmə əcmələ səmə. Atası ona deyir ki, mə əcmələ səmə. Səma mə əcmələ fəthə nədir? Mə əcmələ əssəmə. Səma necə gözəldir? O da elə başa düşür ki, mə əcmələ əssəmə. Səmada ən gözəl nədir? Orada damma olanda mə əcmələ əssəmə. Səmada gözəl şey nədir? Mə əcmələ əssəmə. Səma necə gözəldir deməkdir. O da başda ki, nucumuhə. Ulduzları gözəldir. Oğlum, deyir oğlum, mən sənə təəccüb sual verirəm. Səma necə gözəldir? Sən sual cümləsi başa düşürsən. Gəlir Əli ibn-i Talib yana. Əli ibn-i Talib radiyallahu anh, onlar nə idi? Əmir-ül Möminin idi. Dedi, Əmir-ül Möminin cəmaat ərəb dilini unudur. Niyə görə? Çünki Fars və Rum imperatorları, imperiyaları İslam'a daxil olmuşlar və İslam lüğəti biraz qarışmışdı. Din qarışmışdı. Allah tala bu dini qoruyurdu. Quran qorunduqca ərəb dili qorunur. Çünki Quranın qorunması ərəb dilinin qorunmasına gətirib çıxadır. Çünki Allah bu dini, bu Quranı qoruyursa ərəb dilini qorumalı. Çünki o dil ərəb dilidir. O dil Quranın dilidir. Başqa dillər, məsələn, ola bilər 300 il bundan qabaq yaşayan nənəmizin biri gəlsə, biz ona belə danışsa başa düşməz bizi. Onlar o vaxtı başqa cür danışırdılar. Sözləri başqa idi, başqa sözlər işlədirdilər. Biz onlar başa düşmək, onlar bizi başa düşmək, balıq, sən nə danışsan? Və həmsinin, nəyin ki, köhnə nənələr bizi başa düşmək çox o. Nə deyir o? Onun öz dilində başa salırlar. Amma sən, ərəb dilini öyrənən hansı ki o Quran və sünnənin dilidir. Sonra inşallah, hansısa bir, yəni Allah, yəni əgər təqdir eləsəydi, Əbu Bakırla görüşsəydin və Peyğəmbər s.ə.v-lə, o sənə başa düşəcəkdi, sən də o başa düşəcəkdi. Necə onun dediyi sözlər 14 əsr bundan qabaq, ərəb dilini öyrənsən, başa düşürsən. Amma sən ingilis dilini öyrənsən, 300 il bundan qabaq ingilis dilini, o qədim ingilis dilidir. İngilis dilindən qardaşlar başın yerləyir. Elədir. Bütün dillər belədir. Bizə bu deyilib tədrisdə. Yeganə dil də ərəb dili salamatdır. Və onun qramatikası, sarfı, bəlağatı, nəhvi, hamısı qorunur və Allah talanın qorunması ilə. Və Quranı qorunması o dilin qorunmasıdır. Quran-ı kərimin qorunması, ərəb dilinin qorunması. Ələ küllə, həl bu bizim mövzumuz deyil əslində, bundan danışmaq lazımdır. Sadəcə olaraq məqam gəldi və belə bir şey var, məcaz. Onlar deyirlər məcaz, yəni məcazi mənada deyib Allah, həqiqi mənada deməyib. Ona görə Allah təala ad və sifətlərini inkar edirlər. Deyirlər həqiqi mənada deyil, məcazi mənada. Allah təala buyurur ki, ey iblis, səni iki əlimlə yaratdığıma
Nə mane oldu səcdə eləmədin? Dedilər, əl yox orada, qüdrət mənasındadır. Buna çox tərəflərdən rəddiyələr var bu məsələyə. Allah Teala nəinki Adəmi çox şeylər qüdrəti ilə yaradıb. Hamısını qüdrəti ilə yaradıb. Allah deyib, ol, oldu. Lakin Allah Teala'nın təxsis eləməsi, ey iblis səni iki əlimlə yaratdığıma bu Adəmin əzəmətinə dəlalət edir. Ona görə Allah Teala Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Allah 7 şeyi əliylə yaratdı. Bəli, 7 şeyi əliylə yaratdı. Adəmi, Tövratı, Tövratı ol diyardı olardı. Əliylə yaratdı. Həmçinin ərşi, həmçinin Adəmi və adın cənnəti. Adın cənnətini əlinlə yaratdı. Həmçinin Peyğəmbərsən hədisi var. Kim ratibə sünnələr əməlləsə, yəni sübhdən qabaq 2 rükət, zöhürdən əvvəl 2 rükət, sonra 4 rükət, zöhürdən əvvəl sonra 2 rükət, məğribdən sonra 2 rükət, işadan sonra 2 rükət, sünnəyə əməlləsə, Peyğəmbər səzəmin Tirmizidə rəvayəti var ki, ya Abdullahuddadır, ya Tirmizidə unutmuşam, Şeyx Albani bəhəsi səhih deyib, Allah təala deyir ki, onun üçün öz əlimlə iftikərə. Burada nədir orada təxsis? Yəni orada nəyə görə Allah dedi ki, əlimlə tikərəm? Yəni fəzilətə görə. Allah dedi ki, 7 şey əlimlə yaratdım. O bir silah hamısını o qüdrəti ilə yaradıb da. Ol deyib olub olar. Bir. 7 şey. İnşallah ki. Allah aləm. Tuba ağacı. Hələ, tuba ağacı, bəli. 7-dir. İnşallah 7-dir, lakin 7-si də yadında deyil. Ola bilər. Qələm yadında deyil, bilmirəm. Ərş. Ərş. Adəm, adın cənnəti, Tövrat, Tuba, bir dənəsi qaldı da yadından çıxıb, həmişə yadından çıxıb. Kim adın həvvanı? İki dənəsi qaldı. Hə, iki dənəsi olsun. İki günədir yeri yaratdım, iki günədir. Şeytan demədim, deyəsən. Yox, şeytanı yaratmıyor. Allah kulli həl, mövzu deyil. Mövzumuz bu deyil. Mövzumuz nədir? Mövzumuz olur ki, Allah Teala təxsis eləyib. Seçib, yəni onları deyib ki, əlimlə yaratdım. Və bunlar deyilər ki, yox, qüdrəti ilə. Onda Allah Teala nəyə görə seçdi? Çünki o birisilərin yaradığında deyib ki, qüdrətimlə yaratdım. Ol dedim, oldu. Lakin bunların yaradışında əl sözünü işlədib. Və ikinci, Allah Teala deyib ki, iki əlimlə. İki əlimlə. İki iş sözünü işlədib orada. İkilikdədir. Ərəb dilini bilən bilir. Təsniyyədədir. İkilikdə. Yəni nə deməksə, Allahın iki dənə qüdrəti var. İki dənə qüdrəti var Allahın onlara görə. Çünki onlar lüğətçidirlər axı. Tərcümə eləməlidirlər lüğəti zəhətdən. Google-yə girməlidirlər, Google translation, tərcümə. Bu cahillik ona görə Şeyxülislam İbn Teymiyyə rəhiməllah buyurur ki, bidət əhli ya lüğətdə həddi aşdı azdı, ya lüğətdə cahil oldu azdı. Həddi aşdı azdı nədir? Yəni hər şeyi qaytardı lüğətə. Bu ərəb dilində belədir. Baxmadı sahabə nə deyir? Baxmadı İbn Abbas yəqin sözünə nə deyir? Sənə yəqinlik gəlinə qədər ibadət elə. Bir belə bir söz dedilər bizə. Sənə yəqinlik gəlinə qədər ibadət elə. Ona görə sufilərdən səhv başa düşənlər var bunu. Sufilərdən bir dəstə var ki, onlar müəyyən vaxtdan sonra namaz qılmırlar. Namaz qılmırlar, oruç tutmurlar. Deyirlər ki, biz yəqinliyə çatdıq artıq. Olmaz, haram da onlar ibadət eləmək. Çünki Allah təala deyir, baxı, ora qədər ibadət elə və Peyğəmbər sallallahu əleyhi və səlləm məqama çata bilməyib, bunların şeyxləri çatdı. Peyğəmbər sallallahu əleyhi və səlləm ölənə dedi ki, salə, namaz, qıldı cəmaat namazı. Dəstəmaz almaq su gətirmə, dəstəmaz aldı və s. Bunlar deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, bizim şeyxlərimiz o məqamdadır. Hətta ona görə onlardan şeyxlərindən biri qızlarla görüşürdü. Gəlirdilər onun yanına gedirdilər. Dedilər, şeyx, bəs olmaz axı Peyğəmbər sallallahu əleyhi və səlləm ki, əlim dəyməyib. Məhrəm qadın əlim deməyirsən, onun yolunu gəlsən, müştəhidsən, aləmə kresoda oturur, kresoda, dura da bilmir ayağa. Güya dünyanı bu idarə eləyir. Yazıq ayağa, onda gedə bilmir, gücdə. 5 dənə adam aparır, onu gətirir öz ehtiyacını demək üçün. Deyir ki, mən artıq, deyir, mən artıq sağ yazır, sol yazmır məndə. Yəni, sağ mələ, hə, elə deyir, səs yazısı var. Yəni, çatmışam o məqamdayam, mənlik deyil artıq da. Mənə hər şey halaldır. Sonra deyir, dəllin nədir? Və əbud rabbəkə həttə yətiyəkə yəqin. Sənə yəqinli gəlinə qədər Rəbbi və ibadət elə. Mənə də ora qədər ibadət eləmişəm, əlhəmdülillah.
Artık olmaz mı? Haramdır mı ibadet? Hem de böyle de yaşıyorlar özler. Sallallahu aleyhi ve sellem. Allah'tan salamatçılık sizi. Ve bu cemaat var. Lakşi yegin sözünü o hele başa düşüyor. O birisi de başka bir başa düşüyor. Gir Google'ya yegin sözüne bak. Ne kadar manası var. Lakin biz baka göre İbn Abbas ne dedi? İbn Mesud ne dedi? İbn Abbas havaricilere ne dedi? Onlar ayetler getirende ona. Hüküm Allah, hüküm Allah. Dedi ki bu Kur'an nazil olup bize. Peygamber sallallahu aleyhi ve sellem bize göre nazil olup. Yani biz böyle dedi Allah dedi ki belirlemeyin. El el yedi, dilki el eləməyin. Qız qadınlara dedi, belləməsinlər. Kişilər belləməsinlər. Belə olun. Cihad eləməyin, eləyin. Daha ayələr bizə görə nazil olur. Bu ay, bu Quran bizə görə nazil olur, deyir. Biz o gecə nazil olduğu, gündüz nazil olduğu, Peyğəmbər səfərdə idi nazil oldu, hamısını görmüşük. Bilirik. Və deyir, mən elə bir dənə qövmün yanından gələm ki, yəni o sahabələrində Quran nazil olan cəmatına. Onlardan heç biri bu ayələri sizin kimi yozmur. Siz ayə deyirsiniz mənə, ayə ləfsi əla. Bu Quranda var. Amma sən deyən kimi, heç kimi deyil mi bax sahabilərdən? Bu olağan öz fikriydi. Bu olağan öz fikriydi. Ona görə İbn Abbas sahabilərin fəhmini ayədən ayəyə hüccət gətirirdi. Ona görə bu dəlildir ki, sahabilərin fəhmi ayə üçün. Quran ayəsindən üstündür. Hüccətdə. Kəramətdə yox. Quran ayəsindən üstündə heç nə yoxdur. Məsələn, biri sənə gəldi ki, ayə var, ayə. Ayə deyir, hər hərfi 10 savabdır. Bəşər sözü də deyil, Allahın kəlamıdır. Lakin sən deyirsən ki, İbn Abbas deyir ki, belədir. Bax, sənin sözün hüccət olaraq onu gətirdi ayədən üstündür. Çünki sən o ayəni başa düşən qövmün sözün gətirdin. Onsuz da hamı ayə gətirdi. Hamı ayə gətirir. Sahabələr söyən də ayə gətirir. Deyir ki, sən öləndən sonra Mədinədə münafiqlər çıxacaq. Dildiz Abbakırdı, Ömərdir. Ayə gətirir. Bu da ayə gətirir. Hər hamı ayə gətirir. Aydındır. Ona görə Şeyx Rahimallah gətirir ki, Allah Talanın sevgisini və yaxud da Allah Talanın sevməyini, rəhmətini, qəzəbini inkar edənlər, onlar Allah haqqı ilə dəyərləndirmədilər. Və ləmən nəfə haqiqata hikməti hilləti hiyə əl-qayətü, əl-məhmudətü, əl-məqsudətü bifi'lihi. Və həmçin Allah Talan hikmətin inkar edənlər, o ki, yəni həmd olunan gözəl bir sonluqdur, hansı ki Allah Talan eləyir. Allah Talan hikməti. Bu, mühüm məsələdir. Bəzi insanlar deyir ki, bu nə deyə? Allah Talan hakimdirsə, adildirsə, hikmətlidirsə, bax, niyə görə orada cəmaat öldü, burada belə oldu? Belə suallar yəqin ki, verirlər sizə. Onun cavabı var. Bəzi insanlar deyir ki, orada niyə belə oldu? Allah adil deyil bəs, adil deyil bəs. Allah Talanın ədaləti, Allah Talanın elmi kamildir. Və hikməti kamildir. Kamil elm və kamil hikmət ədalət deməkdir. Kamil elm və kamil hikmət adillikdir. Allah Talanın bir yer üçün verdiyi hökm, o yer haqqında, o yerin cüzlərindən və külliyyətlərindən xəbərdar olması da Allah Talan. Allah Talan orada gizlini də bilir, aşkar da bilir. Pisi də bilir, yaxşını da bilir. Bütün zərrəsindən böyüyünə qədər məlumatlıdır Allah Talan ora haqqında. Elmlidir, yəni. İkinci, hikməti kamildir. O iki şey cəm olur, o yer üçün adil bir hökm edir Allah Talan. Yəni, məsələn, sən gəlib girirsən evə, görürsən ki, bir kişi uşağı döyür, vurur, öz övcəsinin üstündə qışqırır, o bir uşağı da vurur. Və deyir, adil olmaq lazımdır, ədalətdən danışır. Sən mücərrəd onun, təkcə onun feilini görməklə desən ki, o adam zalimdir, sən zalimsən. Yəni, sənin mücərrəd bir görüşünlə, bir baxışınla o mənzərəni görüb desən ki, o adam zalimdir, sən zalimsənsən. Yox, əgər sənin o adamın etdiyi əməli, yəni o vurmağı və danlamağı, nədən doğduğunu soruşsan, nədən doğduğunu, niyə görə eləyir bunu? Və onların əməllərinin dərəcəsinin nə olduğunu öyrənsən, və o kişi nə vaxtdır ki, bunlara belə səbr eləyir, onu öyrənsən, və biraz da hikmətin olsa,
Başa düşürsən ki, o ədalət də var. Yəni, onları o cür saxlamaq üçün hel eləmək lazımdır. Allah təala bəzi qövümləri, bəzi insanları bəla içərisində və şiddət içərisində saxlayır ki, onlar açıqlığa çıxanda özlərini itirirlər. Onlar özlərini apara bilmirlər. Və Allah təala bunu bir dəfə yoxlayıb, iki dəfə yoxlayıb. Allah bilirdi. Və sonra öz əbədi və əzəli kamil elmi ilə və kamil hikməti ilə adil hökm edib onlara. Onlar belə olsunlar. Yəni belə Urvin düz qalır. Bu cür olanda Urvin düz qalır. Amma o yazıq ki, deyir ki, necə oldu Allah təala ora belə oldu, bura belə. Bu adam 5 metrdən 5 metrə gördüyü yer üçün danışır. Və onun hökmünü bir kəndə, bir cəmaata, bir şəhərə verir. Halbuki onun özündən tam xəbəri yoxdur. Və özünü, deyir, mən olsaydım belə eləyərdim, mən olsaydım belə eləyərdim. Naqis ağıl, naqis hikmət, naqis ağıl və naqis hikmət isə zülümdür. Kamil elm və kamil hikməti bəyənmir, yəni ədaləti. Bu da onların xələlləri. Ona görə Şeyx Rahimallah buyurur ki, onlar Allah təala hikmətini də nəf elədilər. Allah haqqına dəyərləndirmədilər. Deyir, əşi, bu nə deyir, bunda belə deyir, məndə yoxdur, onda var, məndə yoxdur. Hətta bəzi namaz qılanlar, deyir, necə yəni, mən namaz qılıram, onun cipi var, o içir. Allaha qarşı yaxşı zəndə deyil. Allah hikmətini boşa çıxmıyor. Bəlkə sənin cipin olsa, saxlaya bilmərsən özü. Bəlkə cipin olsa, başqa yerə sürərsən. Allah təala vermir ki, ayağınla məscidə gələsən. Allah təala olandan almır ki, azar. Allah təala hikməti genişdir. Sən və mən və biz, ümumən, kiçik ağlımızla alimləri Rəbbinin işinə qarışmaq bizə yaraşmaz. Və qarışan da Allah təalanı haqqı ilə dəyərləndirmir və Allaha qarşı pis zəndədir. Ona görə Şeyx Rahimallah buyurur ki, və Şeyx Rahimallah vələ mən nəfə həqiqətə fiilihi və Allah təalanın feilini inkar eləmək ki, Allah belə eləyib. Və ləm yəcəlləhu fiilən ixtiyariyən yəqumu bihi. Və deyir ki, Allah təala bunu özü eləmir. Allahın ixtiyarından olmur. Bəl cəalə əfəaləhu məf'ulətin munfasilətən ənhu. Və deyir ki, Allah təalanın feillərini Allahdan ayırır. Deyir, bunu Allah eləməz. Allah eləyib. Bəzi ki, bunu Allah eləməz, o Allah eləyib. Bəzilədi ki, yox, bunu mən elədim, sonra Allah bildi. Qədərlər kimi, oldu billə. Yox, Allah təala bilirdi. Allah pisi də yaradıb. Pisi də yaradıb, şəri də yaradıb. Və şərin olmasını istəyib Allah təala. Burada nə var ki? Sən bəyəm, şər olmasını istəmirsən. Allah təala şərin olmasını istəyib. Lakin Allah şəri sevmir. Allah şəri sevmir. Olmasını istəyib imtihan üçün. Allah sehri sevmir. Sehirbazları da sevmir. Hətta nə ki, sehirbazları sevmir. Sehirbazın yanına gəyib gəlsən, 40 gün namazın yoxdur sən. Qəbul olmur. Namaz qılırsan, sadəcə qəbul olmur. Qılırsan, atəl kirəmirsən. Qılırsan. Amma Allah qəbul eləmir. Qaldı ki, sehrin özü və sehirbazın özü. Amma Allah təala sehri yaratdı. Göndərdi mələk vasitəsilə. Niyə? İmtihan üçün. Məsələn, sən övladın xəstəxanaya düşür. Məsələn, Allah təala bütün müsəlmanları övladdan qorusun. Övladın xəstəxanaya düşür. Və həkim deyir ki, bunun sağalması üçün, məsələn, filan orqanını yarmalıyıq. Sən istəyirsən, onu yarsınlar. İstəmirsən. Amma sonra deyirsən, hə, yarın, istəyirsən. Amma sevmirsən. Sevmirsən. O feilin olmasın, baş verməsini istəyirsən, amma sevmirsən. Lakin o feilin, o şərrin olmasında sənin üçün xeyir var. Uşaq sağalacaq. Allahın hikməti o qədər dərindir ki, adı bir dəmi saldım. Amma uşaq, məsəl üçün, yaxşı oxusun, yaxşı işlər eləsin, həm istəyirsən, həm sevirsən. Aydındır.
Və sonra şeyx bu abza soxuyaq və inşallah bundan bitəcək. Və sonra şeyx rahimallah buyurur ki, fənəfə haqiqətə məciihi və itiyanihi və istivaihi alə arşihi. Məncə Allah Teala'nın gəlməyini inkar elədi. Allah Teala gələcək. Qiyamət günü gələcək. Və cəə rabbukə. Rəbbin gələcək Allah Teala. Allah Teala gələcək qiyamət günü hökm eləməyə qullar arasında. Və gəlmək aydın da Rəbbin cəhə gəldi. Yox, bunun ikinci mənası var, dördüncü mənası var. Bu nədir? Kim qoyub o birinci mənalı? Yaxşı, ikincini kim qoyub? Və kim deyib ki, burada o birinci mənadır, o ikinci mənadır Allah Rasulü və sahabələrdən? Bunlar hamısı Əməvilərin dövründə başlayan və Abbasilərin dövründə İslam'a daxil olan fəlsəfənin şöbələridir. Səmərələridir. Əslən İslamda belə şey olmuyor. Əslən. Birinci məna, ikinci məna, məcaz, nə bilim, nə. Və sonra Şeyx Rahimallah buyurur ki, və təklimihi Musa min cənibittur. Və Musanın, Allah Teala'nın Musanı danışdırmasını inkar elədilər. Allah kəlləm, Allahu Musa təklimi. Allah Musa ilə danışdı. Tur dağının yanında. Allah Teala danışıb Musa ilə. Allah Teala danışıb sözlə, səslə, hərflər olub orada. Əhl-i sünnə bunlar deyil. Allah indi də danışır istəyəndə. Allah Teala istəyəndə danışır. Allah Teala buyurur ki, biz bir şeyin olmasını istəyəndə deyirik ki, ol. Deyirik ki, ol. Danışır istəyəndə. Əhl-i sünnə etiqadıdır. Allah danışıb da ki, Musa ilə qutarmayıb. Əhl-i sünnə etiqadına görə indi də sizə danışır bəlkə də. Allah bilir. Kulli yevmin huve fişən. Hər gün o bir halda olur. Fəalun limə yurid, istədiyini eləyir. Allah Teala özünü belə vəsf edir. Və həmçinin Şeyx Rahimallah buyurur ki, وَمَجِئِهِ يَوْمَ الْقِيَامَةِ لِفَصْلِ الْقَضَاءِ بَيْنَ عِبَادِهِ بِنَفْسِهِ Və qiyamət günü qullar arasında özü hökm eləmək üçün gələcək, gəlməyini inkar ediblər Allah Teala'nın. İlə qeyri zəlikə min əfəalihi və əvsafihi kəməlihi və əvsafi kəməlihi. Allah Teala'nın bundan başqa kamil vəsflərini inkar ediblər. Əlləti nəfəvhə və zə'mu ənnəhum binəfihə qad qaddəruhu haqqa qadrihi və onlar Allah Teala'dan bu sifətləri inkar ediblər və elə zənn ediblər ki, bu cür Allah Teala'nı tənzih ediblər, Allah Teala'nı münəzzəh ediblər, Allahı təmizə çıxardıblar, Allaha haqqını veriblər, Allahı dəyərləndiriblər. Bilmir onlara görə Allah. Allahı təqdirlə tənzih eləmək istəyib qədəri, demək istəyib ki, Allah Teala pisliyi yaradmır da, pisliyi yarada bilməz. Allah eləyib cahil, dirmək eləyirəm sonra bilir. Subhanallah, sən öz evində, sənin elmin olmadan bir şey baş versə, qəzəblənərsən. Allah Teala'nın mülkündə o razıdır ki, nə olur olsun, xəbəri yoxdur. Nədir, nədir, öz nəfsinə uyub, özündən qayda çıxardı və Allah Teala'nı nə günə qoyub. Yəni, öz qaydasında Allah Teala onların şirk qoşduqlarından və Allah Teala atdığı böhtandan uzaqdır. Alə kulli həl, istəyir cəbəri Allah Teala'ya böhtan atıb ki, Allah Teala bizi məcbur eləyir, cəhənnəm əhlinə məllərini eləyək, sonra aparıb atacaq bizi o da. Subhanallah. Subhanallah. Allah bu zülümdür, qardaş. Bunu zalim eləyər. Və s. və s. və s. Özü durmadığı yerdə adam var ki, özü oturmaz orada iyidən, deyir Allah hər yerdədir. Yəni Allah oradadır. Sonra deyir ki, Allah'a tənzih edirəm. Allah müqəddəsdir, Allah pakdir. Hətta bəziləri var danışanda deyir, göydəki Allah, görə kamera çəkib belirlər. Çünki göydə deyil, ax olaraq. Saçırlar hərdən fitrətlərlə belə deyirlər, sonra belə deyir. Bədi, bax. Bax, bu qısa olaraq şeyxin gətirdiyi məsələləri idi. İnşallah yenə davam edəcəyik. Səlamu aleykum, rahmatullahi və barakatuh.